Ölkə üzrə güclendirilmiş şəkildə aparılan meliorativ tədbirlər Salyan rayonunda da davam etdirilir. Bu il Kürt çayında suyun səviyyəsinin aşağı olmasına baxmayaraq, birinci, ikinci su tam verilib və 1950 hektar pambıq sahəsinə üçüncü su verilir. Bu il Salyanda 5200 hektar ərazidə pambıq əkilib. Fermerlər deyir ki, su sarıdan heç bir problemləri olmadığına görə gələn il bu hektarların sayını artırmağı düşünürlər. Bu il 10 hektar zariyaya götürmüşəm. Şükür Allah'a məhsulumuz da boldu. Bu il baxmayaraq ki, Kürt çayında suyun vəziyyəti biraz kritik olub, çətin olub. Ona baxmayaraq, iki dəfə suvarma gedib. Salyan Suvarma İdarəsinə təşəkkür edirik. Bizdən sudan heç vaxt çətinliyimiz olmayıb. Şükür Allah'a məhsulumuz da göz qabağındadır. İnşallah bir iki günə yığıma başlayacaq. Çox güman ki, bir 30-35 sentiner. Belki de biraz yüksek olar məhsulumuz. Ailəmə düşən pay torpağından 3 hektar pambıq əkmişəm. Öz ailəmlə bezərmişəm. Hal-hazırda məhsul göz qabağındadır. Yəni ki, 45 sentiner norma qoymuşam, amma 45-dən yuxarıdır. Keçən il 45 sentiner götürmüşəm. Məhsulu ölkəyə gətirmək üçün heç bir problemimiz olmayıb. Düzü bir-iki gün kimi belə sudan biraz çətinliyimiz olub. O da ki, yəni öz yerini alıb. İndi bu günləri inşallah dərmanlatdırıb 10 gün müddətinə yığacam bu pambığı. Salyan Suvarma Sistemləri İdarəsinin balansında olan 1182 kilometr kanal və 1242 ədəd hidrotexniki qurğu 45897 hektar əkin sahəsinin suvarılmasında istifadə edilir. Bu kanallar mütəmadi olaraq lildən təmizlənir, hidrotexniki qurğular təmir olunur. Salyan rayonunda yerləşən Akuşa kanalının yanındayıq. Bu kanal vasitəsilə həm Salyan rayonundakı torpaqlar, həmçinin də Neftçala rayonu ərazisindəki 14500 hektar ərazi suvarılır. Vegetasiya dövründə bu il biz Kürt çayından normal vəziyyətdə 35-40 santim kub metr saniyə su götürürük. Kürdə suyun azlığına baxmayaraq biz bu işi bu illəri görə bildik. Bu da ki, demək, nasosların su qəbul edici borularını uzatmaq, sonra nasosların saliniklərin vaxtı-vaxtında dəyişmək şərti ilə elə iş gördük ki, suvarmada heç bir çətinlik olmasın. Hal-hazırda Kürd çayından biz 18 kub metr saniyə su götürürük. Bütün bu işləri görmək üçün Salyan rayonunda fermerlərin əkin sahələrində yüksək məhsul əldə etməsi üçün bizim ərazinin balansında 1142 hidrotexniki qurğu var, 1182 kilometrdə kanal var. Bugünkü günə 430 kilometr kanalı lildən təmizləmişik və 63 hidrotexniki qurğunu isə tamamilə təmir eləmişik. Bundan başqa da 4 nasos stansiyamızı əsaslı təmir eləmişik. Cənab Prezidentin tapşırığı əsasında sudan qənaətlə istifadə etmək üçün kanalların betonlanması, sudan tam qənaətlə istifadə edilməsi məqsədi ilə tapşırıq verilmişdir. Prezidentin sərəncamına uyğun olaraq biz də demək, Akuşa kanalında 130 metr demək, uzunluğunda Akuşa kanalını betonlamışıq. Hal-hazırda görülən işdə ki, demək, PVS-1 kanalıdır. PVS-1 kanalında 3700 metr uzunluğu var. Burada da betonlama işi hal-hazırda davam edir, işimiz gedir. Beton üzlüyün çəkilməsi işini davam etdiririk. Qeyd edək ki, Salyan Suvarma Sistemləri İdarəsi ümumilikdə 45897 hektar əkin sahəsinin suvarılmasını təmin edir.